Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Cambridge Üniversitesinin alimleri araştırma apararaq belə nəticəyə gəliblər ki, Şimal Buzlu Okeanında suyun temperaturunun yüksəlməsi gözlənilənlər bir neçə onilliklər daha tez başlayıb. Elmi işin nəticələri Science Advances jurnalında dərc olunub. Mütəxəssislərin fikrincə 1900-cü ildən bəri okeanın temperaturu təxminən 2 dərəcə yüksəlib, dəniz buzlarında ciddi ərimə və duzluluğun artması müşahidə olunub. Alimlər xəbərdarlıq ediblər ki, Arktikada buzlaqların əriməsi ilə atmosferə karbondan daha təhlükəli olan çoxlu miqdarda metan qazı buraxılır ki, bu da öz növbəsində istiləşməni daha da sürətləndirir. Mövcud proses isə dünyanın sonu ssenarisini dəyişir, onu daha da tezləşdirir.